Şirəbəcər. Canım, ay danım. Fidan, oradasın siz. Nə oldu, niyə ağrıyırsan? Nə oldu, pək həkim çağırmışsan, boş ver. Yox, istəmirəm. Yüngül var ağladı. Aydan var, Aydan. Bəs nə oldu? Sevda niyə səndən gəlmədi? Ata, tez ol, gəl, Aydan onda yıxılıb. Nənədir, sən çağırın, gəl, qaldıraq onu, tez ol. Təzə gələn baş həkim Sevdaya yeni iş təklif edib.